Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərin və şəhid ailələrinin sosial məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı bir sıra tədbirlər haqqında Azərbaycan Prezidenti sərəncam imzalayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə əlilliyi olan şəxslərin və şəhid ailələrinin 2021-ci və 2025-ci illər ərzində mərhələlərlə mənzil və fərdi evlə təmin edilməsi üçün tədbirlər planının həyata keçirilməsini tapşırıb. Əlilliyi müəyyən edilmiş şəxslər və şəhid ailələri, Çernobıl qəzasının ləğvi ilə əlaqədar əlilliyi müəyyən edilən şəxslərin, o cümlədən 2020-ci ildə aparılan hərbi əməliyyatlar zamanı Azərbaycanın ərazi bütövlüyünün, müstəqilliyinin, konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən edilən şəxslər və şəhid ailələrinin sosial təminatı yaxşılaşdırılacaq. Şəhidlərlə bağlı, eyni zamanda onların mənzil problemlərinin həlli ilə bağlı bu belə bir sərəncamın verilməsi çox müsbət və təqdirə layiq haldır. Çünki təbii ki, bu kateqoriyanın içində həm mənzilə ehtiyacı olan, eyni zamanda mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan şəxslər də var, onların ailə üzvləri də var və buna görə də tək ikinci Qarabağ müharibəsi iştirakçıları, qaziləri və şəhidləri deyil, eyni zamanda gördüyünüz kimi orada həm Çernobıl əlillərindən söhbət gedir, həm birinci Qarabağ müharibəsi əlillərindən söhbət gedir. Təbii ki, bu çox mühüm bir məsələdir və bu istiqamətdə atılan hər bir addım təqdirə layiqdir. Cənab Prezidentin bu sərəncamı mən düşünürəm ki, həm şəhid ailələri tərəfindən, ümumiyyət Azərbaycan xalqı tərəfindən çox yüksək səviyyədə qarşılanacaqdır və qarşılanır da. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin müraciəti əsasında sözügedən ailələrə torpaq sahələrinin də ayrılması təmin ediləcək.